rakiplerle çıkıp oyuna. O buna rağmen birinci hissedə pis təsir başlamadı bu komanda Zira karşısında. İsmet Aliyev yaxından topu oyuna daxil etdi. Adilayev. İlki Muradov. İki Muradov. İleri verir topu Amdaoui ama geçebilir orada. Reybonçı Nihat Kuliyev topu ele geçirdi. Nihat Kuliyev. Şahmuradov. Şahmuradov topu aparır. Öfkan Şahmuradov. Fuad Bayramov verdi topu. Bahadır Əziyev. Qurban Səfərov oynadı. Qurban Səfərov. Səfərov topu aldı. Sağcantan kim gelecek? İndi topu Adil Nağıyev ötürdü. Adil Nağıyev. Cəlal Hüseynov. Daşdəmirov. Daşdəmirov özü gedir irəli. Daşdəmirov. Bahadır Əziyev. Bahadırın ötürməsi gəlmədi. Açasarov Hüseynli. Ama Adelio onu top ele geçirdi. Keita indi topladı. Keita Adil Nağıyevcin atı geçir. Top meydandan çıkıp durma. Bəli yaxıda kimi Bayrağovaya kalkır. Keita bildirir ki onun formasından tutup çekirdi. Rəşad Sadıqovda etirazı var bununla bağlı için Məsiyevə ki Keita'ya karşı kobulu var. İri baxaq da ki ara Keita ile Adil Nağıyev arasında mübarizəsini tutup saxlamak cəhd etdi ama hiç tutup saxlayı da bilmedi. Formasından sözüm düzü. Top meydanı tam şekilde terk etmişti. Ona göre de Yaxıd hakimin bayrağı buraya kalktı. Adileo. Adileo ötürür topu. Şahmuradov topu ondan aldı. Bahadır Əziyev. Yeniden Şahmuradov ve Adileo qaydanı pozmamışdı. Hakim bilir ki Şahmuradov sadece özünün yeri attı. Şey, qaydalar çerçevesindeydi. Adileo fiziki cəhddən. Güclü bir müdafiəçidir. Ucaq boydur. Burada azacıq əliyle de yüngül formu detelemişsə de bu artık kilim mübarizənin bir növünü oxşuyurdu. Yani çok da kilim mübarizə kimi daha çok bunu qiymətləndirdi hakim. Rövşən Şahmuradova karşı qayda pozuntusu qeyd almadı. Rövşən Şahmuradovun da 23 yaşı var. Turanda oynayıb əməllər. Turan hələ aşağı bir qədər birinci divizyonda olarkən Vendir Şamaxı komandasında mübarizə aparır bu futbolçu. Kalkasa, Hamido Keita, Rauf Hüseynli orada zədələnib, hücum isə devam edir. Slavik Kalkasa, qalxdı Rauf Hüseynli, Amdaoui topladı, Amdaoui verdi topu Bronyo'ya, Bronyo sağcına ötürdü. Qismət Aliyev, ötürməcəl meydan çatsan tərəf. Slavikin zərbəsi, ama Qurban Səfərov özünü topun önünə attı və bu zərbən qarşısını kəsdi, Çantakas zirənin hücumu devam edir, itələdi orada. Kamran Quliyev rəqibini yıxdı və topu oyna. Qonaqlarda aql edəcək. Adil Nağıyev yanına çağırır. Elçin Məsiyev ona şifaya xəbərdarlıq etdi həmçə. Rauf Hüseynliyə də. Yox, Rauf Hüseynliyə sadəcə durumu ilə maraqlandı. Orada çünki bir qədər əvəzlədə almışdır Rauf Hüseynli. Burada isə Kamran Quliyev qaydanı pozdu. Amdaoui. Hadi, hazır ol. Keita. Yine Amdaoui topladı. Adileo. Bronyo. Bronyo top. Bana nezaret edir Bronyo. Verdi topu Amdaoui'ye. Bronyo yere yıkıldı, kalktı. Tezde topu sol cına ötürdü. Slavik Alkazov. Keita. Amdaoui. Amdaoui ona yıxır Nihat Kuliyev ve növbəti cərmə zərbəsi. İkinci hissəyə zirə yaxşı başlayıb. İkinci hissədə zirə daha üstün tərəf kimi görünür. Topa daha çox nəzarət edir. Daha çox təhlükəli vəziyyətlər yaratmağa çalışır. Ve indi zirənin heyətində növbəti dəyişiklik də olacaq.
səhv etmirəmsə Təmki Xəzizadə meydana daxil olmağa hazırlaşır. Qonaq komandanın heyətində Şamaxıda isə keç bir dəyişiklik olmayıb. İbrahim Sadıqov indi cəl meydançasına topu qəbul etdi. Adil Nağıyev var onun qarşısında və oyundan kənar vəziyyət də var idi. Yankı takibinin bayrağı avadır. Burada mübarizə getdi. Buna qədər isə artıq Weissman bayrağını havaya qaldırmışdı və offside qeyd alınmışdı. Slavik Alxazov meydanı tərk edir zirədə. Və Təmki Xəlilzadə oyuna daxil olur. 19 nömrə zirə komandasında. Üçüncü dəyişiklik artıq Rəşad Sadıqov üçüncü dəyişiklik edir. Oyunu gücləndirmək istəyir, qol vurmaq istəyir ən əsası. Cavit Hüseynov, Vüqar Əsgərli məşqçə dueti isə hələ ki əvəzləmə haqqında düşünmürlər. Elə imkan düşmüşkən baxıq. Şamaxı da ehtiyatda. Qapçı Əkbər Vəliyev var. Sahib Əsənov, Amil Yunanov uzun fasilədən sonra adış. Futbolçular çox azdır Şamaxıda. Əsasən gənclərdir. Onsuz da meydanda olan da əsasən gənclərdir. Amma meydanda olan futbolçular heç olmasa hər dur oynayırlar. Daimə oyun praktikası qazanırlar. Zirədə isə Nail Alışov qalır ehtiyatlı qapçı, Ruslan Abuşov, Müsahib Abbasov, gəlin indi bu hücumu izləyək, Qurban Səfərov ötürmə verdi, Nihat Quliyev, Şahmərdanov idi daha doğrusu bu, Şahmərdanova zərbə vurmağa imkan vermirlər. Ravsenli, Şahmuradov daha doğrusu, Ruşan Şahmuradov və burada da Adil Nağıyev top ələ keçirdi. Bəli, zirədə Ruslan Abuşov, Müsahib Abbasov, Sərtan Taşqın, Ramin Əhmədov, Samir Ağayev, Anjokovic və Toni Gomez var. Ehtiyat oyunçular skamyasında. Rəhman Daşdəmirov. Yenə Daşdəmirov. Kamran Quliyev. Kamran topu solcuna ötürdü. Bahadur Əziyev topu qəbul edir. Daşdəmirov. Ravsenli top istəyirdi ondan Daşdəmirov. Daşdəmirov topu özünə irəli buraxır ama yenidən top ələ keçirdi Daşdəmirov. Kamran Quliyev, Bahadur Əziyevin zərbəsi. Top İlki Muralova deyərək meydana çıxır. Küncən zərbə. Şamaxı azarkeşləri fəallaşmağa başlayır. Bu anda 63-cü dəqiqə Şamaxı Zirək qarşılaşmasında ələ ki qol yoxdur. Fuad Bayramov künc nöqtəsinə tərəf gedir, künc bayrağına tərəf o yerinə yetirəcək standart vəziyyəti. Bahadur Əziyev yaxınlaşdı, amma yox, yəqin ki, qısa ötürmə ilə top oynadı, haqlı etməyəcəklər. Cavit Hüseynov isə orada imkan tapıb Bahadur Əziyevə, nələr isə dedi. Fuad Bayramov ötürdü topu cəl meydan çatsa tərəf. Ana Məzirov tuta bilmədi topu. Və yenidən Zədənin oyunçu var. Cəl meydan çatsında, Zirənin cəl meydan çatsında. Baxaq, təkrara nə baş verdi. Yumruğu ilə topu uzaqlaşdırdı və orada Bronio zədələnmişdi. Cəl meydan çatsında qalxdı ayağa Bronio. Bahadur Əziyev topu Reyv komandaya qaytardı və Anar Nəzirov topu oyuna daxil edir. Adilayev Qismət Aliyevlə oynayır. Qismət topu irəli göndərdi. Daşdəmirov. Bahadur Əziyev yaxşı verdi topu komanda yoldaşına yerindən. Bahadur Əziyev topu qəbul etdi. Nihat Quliyev hücuma davam edir. Şamaxlı Nihat Quliyev. Nihat cinaha tərəf gedir. İndi topu ötürdü Ravsenliyə. Ravsenli amma orada kim var, heç kim yox idi. Rəqib üçün əks hücumu yarattı. Bronio amma Daşdəmirov onun qarşısını kəsir. Yenidən top Şamaxlı futbolçularındadır. Fuad Bayramov. Bahadur Əziyev.
Daşdəmirov. Daşdəmirov irəlilədi. Daşdəmirov. Başqa variant tapa bilmədi irəlidə və yenidən geri qayıdıb topu Bahadur Əziyevə dönməli oldu. Bahadur. Cəlal Hüseynov. Bahadur Əziyev. Bahadur. Aman əzbəri. Topu alacaqlar. Doğir barzə aparırdı orada ama geri verə bildi topu. Rəşad Əzli isə topu meydan. Rəqibə ait səsdə vurdu. Coşun Diniyev. Adın Nağiyev başla topu irəli göndərir. Qurban Səfərov. Onda topu qəbul etmək imkan vermirlər. Kəmar Qulyev. Qaydan pozdu. Təmkin Xəyəzadə ilə mübarizədə. Təmkini meydanda haqlı olması əlbəttə sol cinahını gücləndirəcək. Zirənin çünki indi orada həm Hamidu Keyta var, həm Təmkin Xəlizadə ikisi də çox yaxşı individual keyfiyyətlərə, sürətə malik olan oyunçulardır. Və Zirənin əslində sol cinahı gücənməlidir. Eyni zamanda Şamaxının sağ cinahı bundan sonra çətinliyi çəkə bilər. Bronya indi məhz Təmkin ötürdü topu. Bax, Təmkin indi topu qəbul edir. Sürətlə irəliməyə çalışır. Keyta ilə oynayır. Keyta. Keyta keçdi orada bir futbolçu. Hamidu Keyta. Nihat Quliyev. Bahadur Əziyev. Bahadur. Bahadur da ara türməsi irəliyə doğru ama Adileo zonanı bağladı və topu çıxartdı. Dəqiq oynadı bu episodda. Zirənin mərkəz müdafiəçisi. Daşdəmirov topu oynadı Akleti. Bahadur Əziyev. Bahadur topu itirdi Qismət Aliyevlə mübarizədə. Təmki Xəlizadə. İki Muradov. Bronio. Adileo. Çatakas. Bir qədər sonra Şamaxıda da əvəzləmələr olacaq. Hələ ikisə Zirənin hücumunu izləyirik. Təmki Xəlizadə sol cinahdan ötürü topu gəl meydançasına. Ama Daşdəmirov orada çıxartdı topu. Adil Nağiyev. Hakim oyunu saxlayır. Qayda pozuntusu var idi. Amidu Keyta. Sərbəst-sərbəst topu oynar. Meydan sahibləri daxil edəcəklər. Cəlal Hüseynov geri verdi topu. Rəşad Əzli. Meydan mərkəzinə tərəf vurdu topu. Coşun Diniyev. Amda uyuyub. Təmkinlə oynuyor. Təmkin. Çantakas. İki Muradov. Şamaxıda isə iki dəyişikliyi birdən olacaq. Adileo.
İsmet Aliyev. Hamdavi topu kabul etti. Hamdavi solcuna çevirdi topu. Orada temkin kazandı, topu kabul etti. Yedi Hamdavi. Coşun Diniyev. Bronya. Coşun. Kaytardı topu Hamdavi'ye. Hamdavi'nin incel meydançasına doğru ötürmesi. Rəmsadov sinəsini indirir topu. Kapıya doğru zərlədov. Kapıda aralı keçir. Oyundan kənar vəziyyətdə. Vaydı orada Rəmsadov. Evet, ondan kənar vəziyyətdəydi. Sonra çıxmanı çıxmanı göstərdi ama offside'daydı Rəmsadov. Buna göre de. Yan xəta kimi bayrağını havaya kaldırdı. Baxırıq tekrara. Aslında burada biraz belki de çiğni cüzü irəlidəydi deyə bilərik. Qurban Səfərov meydanı tərk edən futbolçular Şamaxıda kimdir? Rövşən Şahmuradov oyunu tərk edən futbolçulardan biridir. Onun əvəzinə 7 nömrəli futbolçu Asim Əlizadə oyunu daxil olur və Rauf Hüseynli də meydandan çıxdı. Arslan Ağcabəyov oyuna daxil olur. Qurban Səfərov ise kalır meydana. Qurban Səfərov oyunu devam etdirir. Biləklə meydan tərk etdi. Rauf Hüseynli ve Rövşən Şahmuradov. Oyuna daxil olan futbolçular ise 7 nömrə Asim Əlizadə ve 4 Arslan Ağcabəyov. Heyətdə bu dəyişikliklər baş verdi. Şamaxı komandasında Asim Əlizadə bir müddət Latviyada da oynadı. Latviya karyerası oldu bu futbolçunun qayda pozluğuna karşı. İki yaşı var Asim Əlizadən. Dolqaplis klubunda çıxış etdi. Latviyada Neftçidə oynamışdı. Neftçi 2 dəfə çox çıxış edirdi. İndi də Şamaxıda oynayır. Sol cantdan Bahadır Əziyev və Fuad Bayramov var. Bahadırın ötürməsi cəl meydançasına tərəf. Başda zərbə Arslan Ağcabəyovdan dəqiq deyil. İkinci dəqiqə oyunda hələ ki Şamaxı zirə maçında qolu yoxdur. Zirənin əlbəttə ki bu səfərdə çətinlik çəkəcək gözlənilirdi. Ümumiyyətlə Şamaxı da reportajımızın gedişində də bir neçə dəfə qeyd etdim. İstənilən komanda üçün buradan 3 xalla ayrılmaq məni də problem yaradır. Hamdavi. İlk turda Neftçini qəbul etmişlər bu stadionda. Həmin oyunda da baxmayaraq ki, Neftçi onda daha çox əvəzici oyun heyətin futbolçuları ilə meydana çıxmışdı. Çox çətin bir qalibiyyət əldə etmişdi Neftçi də həmin qarşılaşmada. Hamdavi topu Keita'ya verdi. Keita solca sürət yığır. Keita Asim Əlizadə onun qarşısını kəsməyə çalışır. Top meydana çıxdı. Zirə futbolçuları tələsdirlər. Keita tez yan xəttən topu oyuna daxil etdilər. Hamidu Keita. Təmkinə verdi topu. Təmkinin meydana çıxması. Solcunahda Keita ilə birgə xeyli yaxşı anlaşırlar və xeyli gücləndirib solcunahını zirənin. İndi Təmkin topa nəzarət edir. Coşun Diniyev. Çantakas. Təmkin Xəlizadə. Hamdavi'nin ötürməsi Rəhim və orada Hamdavi yerə yıxılır. Kiməsiyə bildirir ki, heç nə yoxdur. Qalxıb oyunu davam etdirmək lazımdır. Çantakas. Təmkin topu meydana çıxmasına imkan vermədi. Adileo. Dəqiqələrdə Şamaxı bütün komanda ilə geri çəkilib. Meydanı özlərinə ait istəsə, elə yalnız Kamran Quliyev var hazırda. İsmət Aliyev burada pressing etməyə çalışır. Fuad Bayramov qaydanı pozur. Test topu oyuna daxil edir qonaqları. İki Muradov. O vaxt gedir hələ ki hesab açılmayıb bu oyunda və təbii ki Rəşad Sadov Şamaxı zəfərinə 3 xal dalınca gəlib zirə. Buradan 3 xalla ayrılmağı düşünür. Coşun Diniyev. Hamdavi. Keita sol canta topu qəbul etdi. Keita keçməyə çalışır. Ağcabəyov yaxşı oynayır Ağcabəyov.
Sürüşme Fendi'nin yerine yetirdi ve Keitan Garson alabildi. Çantakas. O da topu geri verir. Anar Nesirov. Adileo. Hamdaoui. Keitan. Coşkun Diniyev. Hamdaoui topu sağ zona çevirdi. Kismet Aliyev. Kismet topa nezaret edir. Kismet Aliyev. İki Muradov. Çantakas. Temkin topladı. Keitan. Keita cər meydan çasını alxor. Hamdi Keita zərbə vurmaq imkanı axtarır ama Şamaxı müdafiə xətti imkan vermədi ona. Burada isə Asim Əlizadəni yıxırlar. Cəmşi Xəlizadə bu qərarlara razı deyil. Baxırıq təkrara. Sanki ayağını çəkdi sonra Cəmşi Xəlizadə ama herhalde Elçin Məsiyev oyunu saxladı və indi Əşad Əzizli topu oyuna daxil edəcək. Əşad topu irəli vurdu. Çantakas. Topu meydandan çıxarır. Ama topu Şamaxının futbolcusuna dəyərək meydana çıxmışdı odur ki, qonaqlar yaxından Nihat Kuliyev. Bahadır Əziyev. Bahadır da ara türməsi ilerliyə doğru ama Adileo zonanı bağladı ve topu çıxartdı. Eyv oynadı bu episodda. Zirənin mərkəz müdafiəçisi. Daşdəmirov topu oynadı Akleti, Bahadır Əziyev. Bahadır topu itirdi Qismət Aliyevlə mübarizədə. Təmki Xəlizadə. İki Muradov. Branyo. Adileo. Çantakas. Bir qədər sonra Şamaxıda da əvəzləmələr olacaq. Hələli ikisə zirənin hücumunu izləyir. Təmki Xəlizadə sol cantan ötürü topu gəl meydan çasına. Ama Daşdəmirov orada çıxartdı topu. Adil Nağıyev. Hakim oyunu saxlayır. Qayda pozuntusu var idi. Amidu Keita. Sərbəst sərbəst topu oyna. Meydan sahibləri də aktiv edəcəklər. Bir iki yaşı var Asim Əlizadən. Dolqaplis qrubuna çıxış etdi. Latviyada Nefçidə oynamışdı. Nefçi iki dəfə çox çıxış edirdi. İndi də Şamaxıda oynuyor. Sol cantdan Bahadır Əziyev və Fuad Bayramov var. Bahadırın ötürməsi gəl meydançasına tərəf. Başda zərbə Arsenal olacaq həftən dəqiq deyil. Yazı. 72-ci dəqiqə oyunda hələ ki Şamaxı zirə maçında qolu yoxdur. Zirənin əlbəttə ki bu səfərdə çətinlik çəkəcək. Gözlənilirdi, ümumiyyətlə, Şamaxı da
reportajımızın geçişinde de bir neçə də qeyd etdim. İstənilən komanda üçün buradan 3 xalla ayrılmaq məni də problem yaradır. Hamdavi. İlk turda Neftçini qəbul etmişlər bu stadionda. Onda da baxmayaraq ki, Neftçi onda daha çox əvəz etçi oyun heyətin futbolçuları ilə meydana çıxmışdı. Çox çətin bir qalibiyyət əldə etmişdi Neftçidə həmin qarşılaşmada. Hamdavi topu Keita'ya verdi. Keita sol janta sürət yığır. Keita Əsməlizadə onun qarşısını kəsməyə çalışır. Top meydana çıxdı. Zirə futbolçuları tələsdirlər. Keita tez yaxətən topu oyuna daxil etdilər. Hamidu Keita təmkinə verdi topu. Təmkinin meydana çıxması sol janta Keita ilə birgə xeyli yaxşı anlaşırlar və xeyli gücləndirib sol janını. Zirənin indi təmkin topa nəzarət edir. Coşun Diniyev. Çantakas. Təmki Xəlizadə. Hamdavi'nin ötürməsi Rəhim və orada Hamdavi yerə yıxılır. Ölçüməsi bildirir ki, şey yoxdur. Qalxıb oyunu devam etdirmək lazımdır. Çantakas. Təmki topu meydana çıxmasına imkan vermədi. Adileo. Bu dəqiqələrdə Şamaxıb bütün komanda ilə geri çəkilib meydanı özlərinə aid hissəsə elədi. Yalnız Kamran Quliyev var hazırda. İsmət Aliyev burada pressing etməyə çalışır. Fuad Bayramov qaydanı pozur. Test topu ona daxil edir qonaqları. İki Muradov. O vaxt gedir hələ ki hesab açılmayıb bu oyunda və təbii ki Rəşad Sadov Şamaxı zəfərinə 3 xal dalınca gəlib zirə. Buradan 3 xalla ayrılmağı düşünür. Coşun Diniyev. Hamdavi. Keita sol janta topu qəbul etdi. Keita keçməyə çalışır. Ağcabəyev yaxşı oynayır Ağcabəyev. Sürüşmə fərdini yerinə yetirdi və Keitanın qarşısını ala bildi. Çantakas. O da topu geri verir. Anar Nəzirov. Adileo. Hamdavi. Keita. Coşun Diniyev. Hamdavi topu sağ cana çevirdi. Qismət Aliyev. Qismət topa nəzarət edir. Qismət Aliyev. İki Muradov. Çantakas. Təmkin topladı. Keita. Keita cər meydançası daxılır. Hamdi Keita zərbə vurma imkan axtarır ama Şamaxı müdafiə xətti imkan vermədi ona. Burada isə Əsməlizadə yıxırlar və Təmki Xəlizadə bu qərarlar razı deyil. Baxırıq təkrara. Sanki ayağını çəkdi sonra Təmki Xəlizadə ama herhalde Elçin Məsiyev oyunu saxladı və indi Rəşad Əzizli topu oyuna daxil edəcək. Rəşad topu irəli vurdu. Çantakas. Top meydana çıxarır. Ama top Şamaxının futbolcusuna dəyər meydana çıxmışdı odur ki. Qonaqlar. Yaxətən.
burada biraz belki de çiğni cüzi. İrəlidəydi deyə bilərik. Qurban Səfərov meydanı tərk edən futbolçular Şamaxıda kimdir? Rövşən Şahmuradov oyunu tərk edən futbolçulardan biridir. Onun əvəzinə 7 nömrəli futbolçu Asim Əlizadə oyunu daxil olur və Rauf Hüseynli də meydandan çıxdı. Arsen Ağcabəyev oyuna daxil olur. Qurban Səfərov isə qalır meydana. Qurban Səfərov oyunu davam etdirir. Biləklə meydanı tərk etdi. Rauf Hüseynli və Rövşən Şahmuradov. Oyuna daxil olan futbolçular isə 7 nömrə Asim Əlizadə və 4 Arsen Ağcabəyov. Heyətdə bu dəyişikliklər baş verdi. Şamaxı komandasında Asim Əlizadə bir müddət Latviyada da oynandı. Latviya karyerası oldu bu futbolçuların qayda pozluğuna qarşı. Yaşı var Asim Əlizadən. Dalgaplis klubuna çıxış etdi. Latviyada Neftçi də oynamışdı. Neftçi 2 dəfə çox çıxış edirdi. İndi də Şamaxıda oynayır. Sol canta Bahadır Əziyev və Fuad Bayramov var. Bahadırın ötürməsi gəl meydançasına dərək. Başda zərbə Arsen Ağcabəyevdən dəqiq deyil. İkinci dəqiqə oyunda hələ ki Şamaxı zirə maçında qolu yoxdur. Çıxdı zirə futbolçuları tələsdirlər. Keita tez yaxətdən topu oyuna daxil etdilər. Hamidu Keita təmkinə verdi topu. Təmkinin meydana çıxması. Sol cinahda Keita ilə birgə xeyli yaxşı anlaşırlar və xeyli gücləndirib sol cinahını zirənin. İndi təmkin topa nəzarət edir. Coşun Diniyev. Çantakas. Təmki Xəlizadə. Hamdavi'nin ötürməsi Rəhim və orada Hamdavi yerə yıxılır. Ölçüməsi bildirir ki, şey yoxdur. Qalxıb oyunu devam etdirmək lazımdır. Çantakas. Təmki topu meydana çıxmasına imkan vermədi. Adileo. Bu dəqiqələrdə Şamaxı bütün komanda ilə geri çəkilib meydanı özlərinə aid hissəsə elədə yalnız Kamran Quliyev var hazırda. İsmət Aliyev burada pressing etməyə çalışır. Fuad Bayramov qaydanı pozur. Test topu ona daxil edir qonaqları 2 Muradov. O vaxt gedir hələ ki hesab açılmayıb bu oyunda və təbii ki Rəşad Sadov Şamaxı zəfərinə 3 xal dalınca gəlib zirə. Buradan 3 xalla ayrılmağı düşünür. Coşun Diniyev. Hamdavi. Keita. Sol canta topu qəbul etdi. Keita keçməyə çalışır. Ağcabəyev yaxşı oynayır Ağcabəyev. Sürüşmə fəndini yerinə yetirdi və Keitanın qarşısını ala bildi. Çantakas. O da topu geri verir. Anar Nəzirov. Adileo. Hamdavi. Keita. Coşun Diniyev. Hamdavi topu sağ cana çevirdi. Qismət Aliyev. Qismət topa nəzarət edir. Qismət Aliyev. İki Muradov. Çantakas. Təmkin topladı. Keita. Keita cər meydançası daxil olur. Hamdi Keita zərbə vurmaq imkanı axtarır ama Şamaxı müdafiə xətti imkan vermədi ona. Burada isə Asim Əlizadən yıxırlar. Təmki Xəlizadə bu qərarlar razı deyil. Baxırıq təkara. Sanki ayağını çəkdi sonra Təmki Xəlizadə, amma hər halda Elçin Məsiyev oyunu saxladı və indi
Eşad Azizli topu oynadı Akledece. Eşad topu ileri vurdu. Can Tarkas. Top meydandan çıkarır. Ama top Şamakın'ın futbolcusuna değerli meydana çıkmış. İşte oldu ki. Qonaqlar. Yakıtan. Kuliyev. Bahadır Əziyev. Bahadır. Bahadır da ara türməsi ilə doğru ama Adelio zonanı bağladı ve topu çıxartdı. Eyv oynadı bu episodda. Zirənin mərkəz müdafiəçisi. Daşdəmirov top oynadı Akletti, Bahadır Əziyev. Bahadır top itirdi Qismət Aliyevlə mübarizədə. Təpki Qəlzadə. İki Muradov. Bronio. Adırlıyo. Çantakas. Bir qədər sonra Şamakıda da əvəzləmələr olacaq. Hələli ikisə Zirənin hücumunu izləyirik. Təmki Xəzadə sol cantına türlü topu gəl meydançasına. Ama Daşdəmirov orada çıxartdı topu. Adil Nağıyev. Hakim oyunu saxlayır. Qayda pozuntusu var idi. Amidur Keita. Sərbəst sərbələ topu oynar. Meydan sahibləri daha döyəcəklər. Cəlal Hüseynov geri verdi topu. Rəşad Əzli. Meydan mərkəzinə tərəf vurdu topu. Coşkun Diniyev. Amdaoyib. Təmkinlə oynuyor. Təmkin. Çantakas. İki Muradov. Şamakıda ise iki dəyişikliyi birden olacak. Adelio. Qismət Aliyev. Amdaoui topu qəbul etdi. Amdaoui solcuna çevirdi topu. Orada təmkin qəzalı topu qəbul etdi. Yedi Amdaoui. Coşun Diniyev. Bronio. Coşun. Qaytardı topu Amdaoui'ya. Amdaoui'nin incel meydançasına doğru ötürməsi. Rəhim Sadıq sinəsini indirir topu. Kapıya doğru zərbə top. Kapıda aralı keçir oyundan kənar vəziyyətdə. Vaydı orada Rəhim Sadıq'ı. Əvvəlcə oyundan kənar vəziyyətdəydi. Sonra çıxmağı cəhət göstərdi ama offside'daydı Rəhim Sadıq'ı. Buna görə də Yan xəta kimi bayrağını havaya qaldırdı. Baxırıq tekrara. Əslində burada biraz belki de çiğni cüzi İrəlidəydi deyə bilərik. Qurban Səfərov meydanı tərk edən futbolçular Şamaxıda kimdir? Rövşən Şahmuradov oyunu tərk edən futbolçulardan biridir. Onun əvəzinə 7 nömrəli futbolçu Asim Əlizadə oyunu daxil olur və Rauf Hüseynli də meydandan çıxdı. Arslan Ağcabəyov oyuna daxil olur.
Kurban Səfərov ise kalır meydana. Kurban Səfərov oyunu devam ettirir. Bilelik de meydanı tərk etdi. Rauf Seynli ve Rövşən Şahmuradov. Oyuna daxil olan futbolçular ise 7 nömrə Asim Əlizadə ve 4 Arsen Ağcabəyov. Heyətdə bu dəyişiklər baş verdi. Şamaxı komandasında Asim Əlizadə. Bir müddət Latviyada da oynandı. Latviya karyerası oldu bu futbolçunun qayda pozuna karşı. Bir nəfər, bir nəfər! Var Asim Əlizadən. Dolqaplis klubunda çıxış etdi. Latviyada Nefçidə oynamışdı. Nefçi iki dəfə çox çıxış edirdi. İndi də Şamaxıda oynayır. Sol canddan Bahadır Əziyev və Fuad Bayramov var. Bahadırın ötürməsi cər meydançasına tərəf. Başda zərbə Arsen Ağcabəyovdan dəqiq deyil. İkinci dəqiqə oyunda hələ ki Şamaxı zirə maçında qolu yoxdur. Zirənin əlbəttə ki bu səfərdə çətinlik çəkəcək gözlənilirdi. Ümumiyyətlə Şamaxı da reportajımızın gedişində də bir neçə dəfə qeyd etdim. İstənilən komanda üçün buradan 3 xalla ayrılmaq mənə qədər problem yaradır. Hamdaoui. İlk turda Neftçini qəbul etmişlər bu stadionda. Onda da baxmayaraq ki, Neftçi onda daha çox əvəzici heyətin futbolçuları ilə meydana çıxmışdı. Çox çətin bir qalibiyyət əldə etmişdi Neftçi dəmin qarşılaşmada. Amdaoui topu Keita'ya verdi. Keita sol canta sürət yığır. Keita Asim Əlizadə onun qarşısını kəsməyə çalışır. Top meydana çıxdı. Zirə futbolçuları tələsdirlər. Keita tez yaxətdən topu oyuna daxil etdilər. Hamidu Keita təmkinə verdi topu. Təmkinin meydana çıxması sol canatda Keita ilə birgə xeyli yaxşı anlaşırlar və xeyli gücləndirib sol canını zirənin indi təmkin topa nəzarət edir. Coşun Diniyev. Çantakas. Təmkin Xəlizadə. Hamdaoui. Hamdaoui'nin ötürməsi Rəhim və orada Hamdaoui yerə yıxılır. Heç məsəyə bildirir ki, heç yoxdur. Qalxıb oyunu devam etdirmək lazımdır. Çantakas. Təmkin topu meydana çıxmasına imkan vermədi Adileo. Bu dəqiqələrdə Şamaxı bütün komanda ilə geri çəkilib. Meydanı özlərinə ait istəsə, elə də yalnız Kamran Quliyev var hazırda. Qismət Aliyev və burada pressing etməyə çalışır. Fuad Bayramov qaydanı pozur. Test topu ona daxil edir qonaqları. İki Muradov. O vaxt gedir hələ ki hesab açılmayıb bu oyunda və təbii ki Rəşad Sadov Şamaxı zəfərinə 3 xal dalınca gəlib zirə. Buradan 3 xalla ayrılmağı düşünür. Coşun Diniyev. Hamdaoui. Keita sol canatı topu qəbul etdi. Keita keçməyə çalışır. Ağcabəyov yaxşı oynayır Ağcabəyov. Sürüşmə fərdini yerinə yetirdi və Keitanın qarşısını alabildi. Çantakas. O da topu geri verir. Anar Nəzirov. Adileo. Hamdaoui. Keita. Coşun Diniyev. Hamdaoui topu sağ cana çevirdi. Qismət Aliyev. Qismət topa nəzarət edir. Qismət Aliyev. İki Muradov. Çantakas. Təmkin topladı. Keita. Keita cər meydançası daxil olur. Hamdi Keita zərbə vurmağa imkan axtarır ama Şamaxı müdafiə xətti imkan vermədi ona. Burada isə Asim Əlizadən yıxırlar. Təmki Xəlizadə bu qərarlar razı deyil. Baxırıq təkara.
Sanki ayağını çekti sonra demki Xəlilzadə, ama herhalde Elçin Məsiyev oyunu saxladı ve indi Rəşad Əzizli topu oyuna daxil edəcək. Rəşad topu irəli vurdu. Çantakas. Top meydandan çıxarır. Ama top Şamaxının futbolcusuna dəyir. Meydandan çıxmışdı odur ki. Qonaqlar. Yaxıdan. Nihat Quliyev. Bahadır Əziyev. Bahadır. Bahadır da ara türməsi ilə əliyə doğru. Ama Adelio zonanı bağladı və topu çıxartdı. Davar. Eyv oynadı bu episodda. Zirənin mərkəz müdafiəçisi